Nazirə Səfərli müğənni İbrahim Borçalını bir neçə vaxt əvvəl dünyasını dəyişən oğlunun keçmiş turda çəkilən şəkilini paylaşaraq bunları yazıb. Görün nə tapmışam, xoşbəxt günlərimiz idi. Rəhim balamın uşaqlıq şəkili. Hardan biləydi ki, ömrü yarım qalacaq. Zöhrənin palayın ulduzunu söndürəcək. İbrahimin qara saçlarına qar arayacaq. Bir an belə yadımdan çıxmırsan, ay Rəhim. Üsyan etmirəm. Amma barışa da bilmirəm. İbrahim deyir ki, doğum günündə 150-dən çox adam gəlmişdi. Mübarək olmadı doğum günün, ay bala. Ruhun şad olsun, cənnət mələyim.